Xalq artisti Zeynəb Xanlarova ARB telekanalında yayımlanan Sən Axtarıram proqramında canlı yayımında qaynanasını öldürdüyünü etiraf edən Əfsanə Məmmədova olayına münasibət bildirib. O açıqlamasında əməkdar jurnalist Xoşqədəm Hidayət qızına dəstək olaraq qızlarını uşaq yaşda ailə qurmağa məcbur edən, təhsildən yayındıran valideynlərə səslənib. Onları övladlarına ilk növbədə təhsil verməyə çağırıb. Zeynəb Xanlarova açıqlamasında bildirib, Mən əziz xalqıma səslənirəm, uşaqlarınızı təhsilə yönəldin, onları öz ayaqları üzərində durmasına dəstək olun, qayğı göstərin, qız uşaqlarının təhsil alması daha önəmlidir. Bir qadının təhsili olması, bir ailənin təhsil olması deməkdir. Cəmiyyət də ailələr üzərində qurulur. Xalq artisti daha sonra açıqlamasında deyib, bir neçə gün qabaq Xoşqədəm xanımın verilişində olan hadisə, əfsanənin başına gələnlər və törətdiyi faciələr. Bu məni çox sarsıtdı. Bunun əsas səbəbkarı valideynlərdir. Qız uşaqlarının körpə yaşında evliliyə zorlamaq olmaz. Ərkən yaşda evləndirməkdənsə, qızlarımızı oxumağa yönətməliyik.